Və aleykum assalam və rahmetullah. Sual belədir ki, bağışlayın suala görə bir bacı soruşur ki, heyzli halda istəmədən əri ilə əlaqədə olub. Bacı deyir, çox peşmanam, çox qorxuram. Bu günaha görə bir daha etməmək şərti ilə tövbə edirəm. Yenə də rahat deyiləm. Nə edim bu günah olmasın? Bu günah olmasın, kəffarəsi varmı? Varsa nədir, pulu mu verməli, yoxsa adam mı edilməli? Çox xahiş edir, cavablandırın. İbn Abbas radiyallahu hədisində gəlib ki, yəni kişi öz yoldaşına heyzi olduğu vaxtı deməli yaxınlıq edərsə, o təxminən belə deyim, bir 2 qrama yaxın, yəni qızılın pulunu sədəqə eləməlidir. Çünki onun kəffarəsi təxminən 2 qrama yaxın qızılın dəyəridir. Yəni heyzli qadının yaxınlıq etmək barəsində. Əgər yoldaşı heyzli olubsa və qadın heyzli yoldaşını yaxın edibsə, onun kəffarəsi təxminən 2 qram qızıl miqdarındadır. O tövbə etməlidir və bunu kəffarəndə kasıba miskinə ödəməlidir. Və aleykum assalam. Sual belədir ki, televizorda başqa şey yox, sadəcə futbola baxmaq günah sayılmı? Günah sayılmır, yəni kişi üçündür sual. Ümumiyyətlə, bilmək lazımdır ki, futbol oynayan insanlar, onlar birbaşa olaraq, yəni övrət elləri açıqdırlar, yəni dizdən yuxarıdırlar. Elə bu kifayət edir ki, o futbola baxmayasan. Çünki onlar övrət yerləri açıq şəkildədir və bir müsəlman da naməhrəm bir kişiyə, yəni kişilərin övrət yerləri ilə baxmağı düzgün deyil. Çünki kişilərdə də övrət yeri vardır və kişilərdə övrət göbəkdən, yəni dizə qədərdir və futbolda da əksər hallarda deməli futbol şortikləri dizdən yuxarı olur. Bu deməkdir ki, onların övrət yerləri açıqdır və belə halda isə yəni bir kişi o kişilərə baxa bilməz. Və aleykum assalam. Sual belədir ki, əgər qadın subay qalıb ailə qura bilmir, utanıb ətrafına da deyə bilmirsə, ona buna görə günah yazılırmı? Ümumiyyətlə, hər bir kişi və qadın subayıca bundan evlənmək haqları vardır. Və evlənmək vacib də ola bilər, müstəhəb də ola bilər. Əgər istər qadın, istər kişi, əgər onlar şəhvətləri həddindən artıq çoxdurlarsa və onlar evlənmədikdə günaha bata bilirlərsə və bunlar utanıb kiməsə demirlərsə, bundan ötürü bunlar günah edirlərsə, bəli, buna görə insan günah qazanır. Çünki evlilik ona vacibdir. O evlənməsə günaha batır, günah eləyir. Bu da təbii ki, deməməyi, eləməməyi buna görə də günah daşıyır. Amma yox, qadın və kişi subaydısa, amma şəhvətləri yüksək deyil, yəni evlənməsələr də günaha batmayacaqlarsa, o zaman ətrafdakılar deməməkləri buna görə günah daşımırlar. Amma evlilik hər bir halda xeyirdir. İstər qadın, istər kişi üçün və burada utanmaq lazım deyil. Əgər qadın evliliyə ehtiyacı varsa, bəli, qoy öz rəfiqələrinə, yaxın rəfiqələrinə desin, İnşallah ki, o rəfiqələr də öz yoldaşlarına deyər və beləliklə də onun üçün bir yaxşı bir qardaş tapılar. Yəni, burada utanmaq lazım deyil. Bax, nə qədər utananlar var ki, yəni, bacı da utanır demir və hətta qardaş da qızı var utanır deməyə və belə gözünü açır bağlı ki, bu qızın 25-26 yaşı var, artıq hər adam baxır, bəyənmir və s. Bundan utanmaq lazım deyil. Belə bir şey varsa, təbii ki, qadın öz rəfiqələrinə bildirməlidir. Ki, evlənmək istəyirəm, münasib bir qardaş olsun, bəli, baxsınlar, bir-birlərini bəyənsinlər, inşallah Allah müvəffəq eləsin. Və aleykum assalam və rahmetullah bərəkət. Sual belədir ki, bir bacı soruşur ki, marketdə işləyə bilərmi? Marketdə içki satılır, ona görə tərəddüd edir. Qardaşın fikrini bilmək istəyir. Ümumiyyətlə, əgər bir marketdə, böyük bir market, orada da içki falan belə bir şeylər də varsa, təbii ki, orada günah var, orada haram var. Yəni, o marketin bütün qazancı yığılır bir yerə, orada maaşlar da bir bölünür, bir paylanır və s. Yəni, çünki Peyğəmbər s.ə.v içkidə 10 nəfər adamı lənətləyib. Satan, düzəldən, vasitəçi olan, daşıyan, içən, düzəldən, yəni hamısı 10 nəfərə yaxın adam lənətlənib içkidə. Ona görə
sizin o cür marketdə işləməyiniz düzgün deyil. Düzgün deyil. Çünki sizə də oradan pay düşür. Marketdə o halda işləyə bilərsiniz ki, bax belə işləyə bilərsiniz ki. Misal üçün, böyük bir dənə obyektdir, bir nəfər oranı özü icarəyə götürüb, məsələn, 3000-ə icarəyə götürüb. Sonra o marketin içini seksiyaları bölüb, hissə bölüb və orada da deyir ki, gəl sənə bir yerdə sənə verirəm, icarəyə verirəm sənə. Məsələn, 1000 kvadratlıq obyektdir, deyir, bir nəfər onu ümumi götürüb, sonra bölüb hissə verir. Sonra deyə bilər ki, gəl bunu sənə verirəm, sən özün burada meyvə tərəvəz et, ayda mənə 300 manat arenda ödəyərsən. Orada baxmayaraq ki, bir adlı marketadır, amma orada bazar kimidir. Yəni, hamı ayrı-ayrıdır. Heç kim pulu kiminsə cibinə girmir. Hərənin pulu özünə qalır. Orada işləmək olar. Baxmayaraq ki, bir market adı altındadır, amma seksiyalar, bölümlər, hissələr ayrı-ayrıdır. Orada işləmək olar, çünki orada bir bazar tiplidir, həri özünü ayrı-ayrıdır. Amma günümüzdəki misal üçün deyək, bu marketlər hansı ki, şəbəkə marketlərdir və orada hamısı bir kassaya, bir nəfərə aiddirsə, bu olmaz. Çünki orada baxmayaraq ki, hissədir, amma hamısı bir yerə gedir, hamısı bir yerə xidmət edir. Yəni, hamısı bir büdcəyə gedir və maaşlar da o büdcədən paylanır. Ona görə inşallah ki, Allah Subhanahu taala dua edin, Allah taala sizə bundan da xeyirli iş nəsib eləsin ki, o işdə sizə günah haram yazılmasın. Və aleykum assalamullah. Deməli, bacı bu ərsaq şirkəti ilə bağlı sualına aydınlıq gətirdi. Deməli, bacı qeyd edir ki, deməli, ərsaq şirkəti türk şirkətidir. Məhsullar 3 qrupa ayrılır. Təmizlik vasitələri, kosmetik vasitələri və qida əlavələridir. Tam tibbi, orqanikdir məhsul, tam təbii, orqanikdir məhsullardır. Və sonra bacı qeyd edir ki, deməli, mən bir müddət əvvəl bura yazıldım, şirkətə yazıldım və əlhəmdülillah heç vaxtı müvəffəq olmadığım kimsə mənim əyağıma yazılsın. Amma məni oraya yazılan xanımdan birini mənim əyağıma yazdırdılar və o qol uzana getdi və hal-hazırda mənə müəyyən faiz maaş yığıldı oradan və mən də eşitdim ki, o cür qazanc əldə eləmək haramdır, mən onu imtina elədim. Amma deməli, mənim bu əyağıma yazılanların səbəbi ilə deməli, mənim orada deməli, məhsul almaq faizim 27%-ə düşüb, yəni mən təxminən 80 manatı mal 61 manatı ala bilirəm və bacı sual verir ki, yəni mən oradan heç bir yəni şəbəkə ucbatından, yəni əyağıma yazılan insanlarından onların yazılmanı görə mənfəət əldə etməyib, sırf mənə düşən endirimlə ucuz mal alıb baha sata bilərəm, yoxsa o da haramdır. Təbii ki, əslində bu şəbəkə sistemi özlüyündə, yəni şəriətə müxalifdir. Yəni bunların qoyduqları bu üslub özü şəriətə müxalifdir. Çünki sən kimsə yazdır, o da kimsə yazdırsın, o yazdırana görə faiz gəlir, o yazdıran faiz gəlir və bir də baxırsan ki, heç nədən elə pul arta gedir. Və təbii ki, bu özü əslində şəriətə müxalifdir. Amma nəzərə alsaq ki, yəni siz onların hər bir şeyini imtina etmişsiniz, sadəcə məhsulu endirimlə oradan alıb və endirimsiz halda satmaq istəyirsinizsə, inşallah ki, yəni zahirən belə görsən ki, o işdə problem yoxdur. Yəni siz heç bir faiz əldə etməyib, heç kim yazdırıb eləmirsiniz, sadəcə endirimlə mal alıb onu endirimsiz qiymətə satmaq istəyirsinizsə, inşallah ki, yəni belə görsən ki, bu işdə sizə bir qəbahət yoxdur, yəni haramçılıq yoxdur. Çünki siz zaten endirimlə mal alıb, 80 manat malı deməli 60 manat alıb 80 manata satmaq istəyirsiniz. İnşallah ki, belə görsən ki, burada bir iş yoxdur. Çünki baxmayaraq ki, o faizin səbəbi o insanların yazılmasına görədir, amma siz o insanlara görə pul almırsınız. Siz insanların yazılmanına görə pul almırsınız və həmçində siz özünüz onları yazdırmamışsınız, onu başqa bir insan yazdırıb, amma şirkətin deməli malını satdığına görə və əldə faiz əldə edib o faizdən bəhrələnmək istəyirsə, inşallah ki, yəni belə görsən ki, dediyiniz kimisə inşallah ki, bir problem yoxdur. Yəni o faizdən siz bəhrələnib, alıb faizsiz qiymətə sata bilərsiniz. Və aleykum assalam. Sual belədir ki, qonşu kənddə bir bacı var, oğlu dünyasını dəyişib. Bacı deyir ki, oğlum yuxuma girir, yuxuma gəlir və yanında bir qoçla. Bu yuxuda oğlum qoçunu kəsməyimizi istəyir.
yuxunu izah edərdiniz. Onu da qeyd edim ki, oğlu 17 yaşı olub və intihar edib. Bacı cavab gözlər, zəhmət olmasa cavablandırardınız. Əgər bu insan, yəni üçün dediyiniz bu insan, əgər oğluna əqiq kəsməyibsə, o zaman ona deyin ki, oğlan uşağına 2 dənə əqiq var. O 2 dənə qurbanı kəsin. Yəni, çox böyük ehtimalla ki, yəni bu uşağa əqiq kəsilməyib və ola da bilər ki, oğlu yuxusuna bunun yanında bir qoçla yuxusuna görsənir. Ona görə siz həmən bu kənddə olan bu bacıya deyin ki, əgər oğlunu əqiq kəsməyibsə, o zaman oğluna 2 dənə əqiq kəsməlidir. Oğlan uşağına 2 dənə əqiq düşür. Yəni, 2 dənə qoç kəssin. Və aleykum assalam. Sual belədir ki, mənə bir bacı olmuş bir bədbəxt hadisəni dedi, amma heç kimə demə dedi. Mən də and içdim ki, deməyəcəm, yəni cəmaət arasında yayılmayacaq. Ancaq yoldaşıma danışdım, and içdiyimi yoldaşıma danışandan 2-3 saat yadıma düşdü. Mən neyə bilərəm andımı pozduğuma görə? Əvvəla siz yoldaşınıza bildirin ki, bu söhbət heç kimə açmasın, amanət qalsın ki, siz bunu xatə edib demişsiniz. Amma o ki, qaldısa ki, siz bunu and içib demişsinizsə, unutmuşsunuzsa, o zaman siz andınıza kəffarə eləməlisiniz. Ya 3 gün oruç tutmalısınız, ya 10 dənə kasıb yedizdirməlisiniz, ya da geyindirməlisiniz, 10 dənə kasıba geyindirməlisiniz, ya da bir qul azad etməlisiniz. İnşallah, baxın, bunların hansını bir edə bilsəz, edin, andınızın kəffarəsini edin. Çünki siz andınızı pozmuş sayılırsınız. Və aleykum assalam. Sual belədir ki, bacı soruşur ki, əgər kimsə Faberlayk, Ariflaymə yazılıbsa, ancaq öz evi üçün ticarət etsə, bu da günah sayılırmı? Ümumiyyətlə, bu cür yəni şəbəkə ticarətlərində ora qoşulub adamzad yazdırıb eləmək, özlərinin əlavə qoşqular, pul qazanmalar və s. bunlar icazəli deyil. Amma tutam ki, hər hansısa bir şirkətdə insan gedir, orada adını yazdırır və öz evinə olan lazım malları pulla verib alırsa, inşallah burada problem yoxdur. Və aleykum assalamullah. Deməli, bir bacı var, namaz qılır, hicab geyimir və üstəlik bankda işləyir. Hər gün Allaha dua edir xeyirli iş üçün. Bilir ki, burada işləmək günahdır, amma heç cürə də çıxa bilmir. Kreditdə ev götürüb onu ödəmək üçün. Hər gün ölümümü düşünürəm, deyir. Hər gün ağlayıram, çox sıxıntıdayam. Deyir, mən neynəyim ki, bu sıxıntıdan uzaqlaşım. Gecə gündüz fikrimdə ancaq ölümüm, yəni sualı necə verəcəm düşünürəm. Bacıya məsləhət verərdi zəhmət olmasa, bacıya tövsiyəmiz odur ki, bacı o işi tərk eləsin Allah üçün və inşallah ki, geçsin halal bir iş tapsın, inşallah ki, o işdə çalışsın. Amma o kreditdə ev götürmək məsələsindən gəlincə isə, yəni o evi satıb, o qalan borcunu bağlasın və kreditdən uzaqlaşsın və bankdan da uzaqlaşsın, ümumilikdə haramdan uzaqlaşsın. Yəni, təbii ki, əgər bu bacı bu haramları bilə-bilə, bu haramın içindədirsə və üstəlik də hicab da taxmırsa, təbii ki, bu sıxıntı içində olacaq. Çünki insanda Allah qorxusu varsa, insan bunun sıxıntısını dərk eləyir, başa düşür, sualı dərk eləyir və onun da yolu haramlardan uzaqlaşmaqdır. Yəni, o haramların içində olduqca bu sıxıntılar onu elə sıxacaq. Amma kreditdə ev götürüb nə vaxta ödəyəcək Allah bilir. Qoy evi satsın, geridə qalan pulu nədirsə və ya da ki, banka qaytara bilirsə, qaytarsın bankın elə özünə, verdiyi pulların geri götürsün, o pula geçsin, balaca bir halal bir daxma alsın və inşallah ki, o evdə də yaşasın. Yəni, haram şirinnənsə, halal balaca acı bir şey daha yaxşıdır. Yəni, nə qədər bacı bu haramın içindədirsə, bacıda bu sıxıntılar olacaqdır. Ona görə qoy bacı tövbə eləsin Allaha, oradan uzaqlaşsın, hicabını bağlasın Allahın iznilə və halal bir iş tapsın inşallah ki, halal işində də işləsin. Çünki bacının əgər istedadı varsa, bacarığı varsa, inşallah ki, bütün tikinti şirkətlərində və ya da hansısa bir bu cür belə tanınmış şirkətlərdə və ya da ərzaq şirkətlərində yəni bir aparıcı bir vəzifə çalışdıra bilər inşallah ki, halal pul qazana bilər. Amma bu haramdan uzaqlaşsın və sıxıntılar da ondan uzaqlaşacaq Allahın izni ilə. Və aleykum assalamullah.
Deməli, bir yazı göndər. Bu yazıda deməli, birdən əlavə qadınla evlənmək haqqında dahilərin sözü deməli, burada qeyd edilir. Burada deməli, cürbəcür insanlardan, İbn Harun Raşiddən, Əl-Karxidən, ondan sonra İbn Sina və digərlərindən burada nümunələr gətirib və son isə bazı soruşur ki, bu yazı haqqında bilmək istəyirəm, doğrudurmu? Ümumiyyətlə, bu yazılar bəşərin sözləridir, yəni insanların sözləridir. Amma sizə kifayət etmirmi ki, Allah Subhanahu Quran-ı Kərimdə kişiyə 4 dənə arvad almağa izin verib? Yəni, bu ayə sizə yetmirmi? Yəni, dəlil deyilmi ki, yəni kişi evlənə bilər? Təbii ki, ayə birbaşa dəlildir və Peyğəmbər s.ə.v-in də əməlləri buna dəlildir və sahabələrin dəlilləri, əməlləri buna dəlildir. Amma bu da bu məlumatlara əlavələrdir ki, bəli, yəni bax, sələflər bir qadın olan kişiyə bu cür münasibət bəhsdir, yəni bu sözləri deyirlər. İnşallah ki, yəni bunların tam səhilini deyə bilmərəm ki, bu deyilən insanlara nisbəti düzgün yoxsa düzgün deyil. Amma ümumilikdə isə, bəli, mənaları hamısı səhihdir. Ümumilikdə mənaları səhihdir. Və aleykum assalam. Sual belədir ki, kişinin qadına ev xərci olaraq verdiyi puldan artıq qalırsa və qadın bu pulu yoldaşan demədən bir kənarda yığırsa, bu qadına günah gətirirmi? Əgər qadın ev xərcində qənaətçilik edirsə, yəni müəyyən məbləğ yığırsa, hansı ki, o da öz ailəsi üçün, yəni öz evi üçün, yəni pul olmayanda verməyə və ya da nəsə bir şey lazımdır, oradan götürüb almağa, inşallah buna görə günah yazılmır. Buna görə günah yazılmır. Çünki qənaətçil qadındır və qənaət edir və pul da yığır. Amma yox, qadın vacib xərcləri ödəmirsə, əvəzinə pul yığırsa, bu olmaz. Məsəl üçün, ata deyir ki, yoldaşına deyir ki, bunu uşaqlara istədikləri banan al, meyvə al, filan əqqabını al, filan şey al və qadın da almırsa, pulu qıraqda yığırsa, bu olmaz. Buna görə günah daşıyır. Çünki günün bir gün o vitaminlərin alıb yeyilməməsinə görə də uşaqlarda müəyyən immunitet aşağıda düşə bilər və bu da xəstələnmələr səbəb ola bilər. Və ona görə bu halda günah yazılır. Amma yox, qadın alır, amma qənaətçilik eləyirsə, İnşallah ki, buna görə günah daşımır. Və aleykum assalam. Sual belədir ki, hicab geyinmədən namaz qılmaq qəbuldur, yoxsa yox? Əgər söhbət namaz qılmaq əsnasında hicab geyinmədən söhbət gedirsə, bəli, namaz qıla-qıla, yəni namaz qıldığı anda hicab geymiş, onun namazı məqbul deyil. Çünki Allah Rasulü buyurub ki, Lə təqbalullahu salətə əhəydin illə bi ximər. Allah Subhanahu bir qadın namazını hicabsız qəbul etməz. Əgər bu namazda hicabsız taxmaq istəyirsə, namaz məqbul deyil, arxanə olsun, rahat olsun. Yəni, qıldığı da elə bilə namaz deyil, əyilib durmaqdır. Yox, əgər namazı hicablı qılır, amma namazdan əlavə o hicabsız gəzirsə, buna görə günah daşıyır. Namazı səhidir, çünki namazda hicabın geyinir, amma namazdan kənar hicabsız gəzirsə, buna görə isə qadın günah daşıyır. Və aleykum assalam. Sual belədir ki, uşaq ananı hissləndirdiyi zaman ana qəzəblə uşağa bəddua edərsə, bu bədduanın uşağa zərəri toxunarmı haçansa? Təbii ki, ana bəddua eləmədən dilini qorumalıdır. Çünki bəli, bu bədduaların keçməsi ola bilər. Çünki ana o qədər bəddua edir ki, sonra uşağın başına bir iş gələndə ana deyir ki, ya Allah, mənim uşağımın günahı nədir? Daha yadından çıxıb özü gecə-gün uşağına bəddua edirdi. Ona görə ana qəzəblənibsə belə, uşaq onu qəzəbləndiribsə belə, heç zaman bəddua eləməsin. Və aleykum assalam. Sual belədir ki, qadın evdə tək namaz qılarkən corab geyinməsi lazımdır? Bəli, lazımdır. Yəni, qadının istir evdə qılsın, istir tək qılsın, istir yoldaşı ilə qılsın, istir məsciddə cəmaət halında qılsın, fərq yoxdur. Yəni, qadın əyaqyalın namaz qıla bilməz. Corabsız namaz qıla bilməz. Qadın o halda corabsız namaz qıla bilər ki, əgər onun donu həddindən artıq genişdirsə və yerə tökülürsə, yəni yerə dəyirsə və əyaqlar donun içində qalırsa və səcdəyə gedən əyaqları pəncərələ görsəmirsə, belə halda corabsız namaz qıla bilər. Amma qadının paltarı topuğa qədərdirsə və əyaq çöldədirsə,
Belə halda o namazı səhih deyilir və hökmən ayağını örtəcək bir şeylər geymək lazımdır. Və istəyir evdə tək olsun, istəyir cəmat olsun, fərqi yoxdur. Və aleykum assalam. Sual belədir ki, mən qaynanama əsəbləşənə qarı sökə bilərəmmi? Tökdüyüm qarışa görə peşman olmaram. Günah olarmı? Ümumiyyətlə, qarış tökmək olmaz. Qarış tökmək olmaz. Yəni, mömin qarış etməz. Mömin lənət oxumaz. Peyğəmbər s.ə.v buyurur ki, leysəl mümin billən, mömin lənət eləyənlərdən olmaz. Yəni, möminin vəsfi deyil bu, qarış eləsin, lənət oxusun və s. Yəni, bu cahillərin işləridir, dindən uzaq olan insanın işləridir. Bəli, əgər qaynananız sizə əsəbləşdirirsə, haqsız yerə sizə zülm eləyirsə, yəni siz unutmayın ki, o sizin yoldaşınızın anasıdır və o sizin uşaqlarınızın nəvəsidir, nənəsidir. Bunu nəzərə alın, həmsini nəzərə alın ki, qaynanalar da yaşlaşırsa artıq uşaq kimi olurlar, çalışın artıq yola verməyi öyrənəsiniz, hər dediyi şey fikir verməyin, yəni dedidən əlhəmdülillah, çox sağ ol, təşəkkür edirəm. İnanın o sizə hər dəfə haqsızlıq eləyəndə, siz ona güləri üzrə davransanız, vallah günün bir gün o özü hidayət olar. Yəni biz də başa düşürük ki, haqsızdılar, əsəbləşdirirlər, haqqınıza girirlər, hər işinizə müdaxilə edirlər, imkan vermirlər ki, evdə öz əliniz, öz ayağınız olsun, nə istəyəsiniz eləyəmə, imkan vermirlər. Bunu çox gözəl başa düşürük. Amma siz də onu başa düşün ki, nə olur olsun, o sizin yoldaşınızın anasıdır və sizin uşaqlarınızın nənəsidir. Bax, onu yadda saxlayın və heç vaxt da qarış onu eləməyin. Çünki siz ona rəhəmli olsanız, mərhəmətli olsanız, güləriz olsanız, inanın ki, sizin gəlinləri də sizə o cür olacaqdır. Yox, əgər siz ona elə hər sözünə görə əsəbləşsəz, onu təhqir eləsəz, lənət oxusaz, qarış oxusaz, hətta peşman olmayarsınız da belə deyirsiniz. Amma unutmayın ki, yəni o elədikləriniz də bir gün sizin də qarşınıza gələcəkdir. Ona görə çalışın ki, siz onun kimi olmayın və siz çalışın ki, özünüz kimi olun. Siz möminsinizsə, müsəlmansınızsa, yola verməyə çalışın. Gülər üzlə, hə, can, inşallah, yaxşı olar. Qarış eləyirsən, əsəbləşdirir, gülər üzlə cavab ver. Yəni, çalış heç əsəbləşməyəsən. Çünki əsəbləşmək isə zərərdən başqa bir şey vermir. Qarış eləməyin, çünki o qarışın zərərini də siz çəkəcəksiniz. Ona görə çalışın ki, yola verin, güləriz olun Allahın izni ilə və çalışın ki, hər şeyinə də fikir verməyəsiniz. Və aleykum assalamətullah. Sual belədir ki, mənim menstruasiyam olmur, amma cüzi gəlib mənim qüslümü pozur. Neçə gün gözlədim, olmadı. Bir dəfə də belə olmuşdu, bu halda namazı qıla bilərəmmi? Təbii ki, əgər bir qadında bu aylıq xəstəlik rejim pozulursa, hökmən həkimə müraciət olunmalıdır. Çünki bu qadın orqanizmdə böyük fəsadlar aparıb çıxara bilir. İnşallah ilk öncə müayinədən keçsin. Amma şəri hökmünə gəlincə isə, yəni əgər sizdən heç bir şey çölə ifrazı olmursa, siz bu halda qüslünüz pozulmuş sayılmır. Yox, əgər cüzü nəsə gəlsə və o heyzin əlamətləridirsə və bir müddət gözlədiniz, yəni gördünüz yox da heç bir şey gəlmirsə, siz qüsl alıb və namazınızı qılmalısınız. Heç bir şey gəlməsə, tam ki, səhər gəldi, 4-5 saat gözlədin, heç bir şey gəlməsə, siz qüsl alıb və o birisi namazları artıq qılmalısınız. Amma yenə də ilk öncə həkimə müraciət edin və müalicə alın Allahın izni ilə. Və aleykum assalam. Sual belədir ki, mənim yoldaşım xaricdə, dənizdə işləyir. 8 aydan gəlir. Orada səfər namazı qılmalıdır, yoxsa evdə qıldığı qaydada o da qılmalıdır. Xeyr, sizin yoldaşınız səfərdəsə və istəyir 8 ay olsun, istəyir 5 il olsun, fərqi yoxdur. İşləyib evə qaydana qədər o insan hökmü, müsafir hökmüdür və namazlarını da müsafir kimi, yəni səfər namazları qılmalıdır. Və aleykum assalam. Sual belədir ki, qadın heyzli olanda zikir, dua, Qurana qulaq asa bilər, yoxsa günah düşür qadına. Bu haqda məlumat verərdiniz inşallah. Ümumiyyətlə, qadın heyzli olanda, qadın bütün zikirləri eləyə bilər. Və həmçində kitablardan da oxuya bilər. Hətta o zikirlərin içində, misal üçün ayət-i kursu və hətta ki, Bəqərənin axır hekayəsi, yəni bu kimi ayətlər varsa, bəli, onu da oxuya bilər, çünki o zikirlərin içindədir. Və həmçində qadın zikirlərə, Qurana qulaq asa da bilər və yalnız qadın heyzli halda
Quran əlinə götürüb oxuya bilməz. Yəni, Quran kitabını əlinə götürüb oxuya bilməz. Amma qadın öz heyzli vaxtı öz telefonundan, yəni istər planşet olsun və ya da ki, telefon olsun, fərqi yoxdur. Android smartfon telefonları varsa, bəli, o telefon qurğular vasitəsilə birbaşa oradan Quranı götürüb oxuya bilər. Yəni telefondan oxuya bilər. Yəni, Quranı birbaşa kitab əlinə götürməklə yox, həmən elektron variantını əlinə götürüb oxuya bilər. Hətta heyzdə olanda da belə. Və aleykumussalam. Sual belədir ki, üzə makyaj ola dəstəmaz almaq olar. Siz demişsiniz ki, lak kimi olan şeylər suyun dəri keçməsinə qarşısını alır. Məsələn, kipriyə tuş vuranda, eləcə də pomada vuranda quruyur. Bu halda dəstəmaz almaq olarmı? Ümumiyyətlə, qadınların üzə vurduqları makyajdır, pomadadır. Bunlar lak və lak tərkibli məhsullar sayılmırlar. Yəni, mən bildiyim qədər, bunlar lak və lak məhsulu sayılmırlar. Çünki biz dəfələrlə deyirik ki, lak və onun sinifinə olan məhsullar, onlar dəridə müəyyən təbəqə örtü yaradır və suyun orada keçməyin qarşısını alır. Amma pomadadır, makyajdır, onlarda bu xüsusiyyət yoxdur. Ona görə onlara su dəyəndə görürsən ki, onlar əriyib gedirlər. Niyə görə? Çünki onlar suya qarşı qidalanıcıdırlar. Yəni, suya qarşı qorucu təbəqə yaratmırlar. Suya qarşı həssasdırlar və su dəyən kimi pomada yuyulub gedir. Ona görə inşallah ki, makyajlı ola dəstəmaz almaq olar. Və aleykumussalam. Sual belədir ki, mən 4 il bakalavr, üstəl 2 il magistr təhsil almışam. İxtisası müəllimlikdir. İmtahan verib işə qəbul olmaq niyyətim var. Əgər dövlət məktəbində işləsəm, bu mənim üçün xeyirlidirmi? Bəzi bazılar deyir ki, işləməsəm üçün ev daha xeyirlidir. Lakin mənim işləmək niyyətim güclüdür. Mənə bu barədə nə nəsiyyət edərdiniz? Təbii ki, işləmək yaxşı şeydir, pis şey deyil. Amma baxır nə və harda və necə. Yəni, əgər siz ibtidai sinif müəlliməsinizsə və qadınlar ətrafında əhatəsini işləyəcəksinizsə, inşallah ki, niyyətiniz təkcə məktəbdə uşaqlara dərs demək yox və həmçinin də onlara İslamı təbliğat eləmək olsun. Yəni, əsas niyyətiniz bu olsun. Çünki siz zaten dəvət etsəz də, eləməsəz də, siz məktəbdə dərsi maaşınızı alacaqsınız. Siz qazancınız olacaq. Amma sizin niyyətiniz olsun ki, mən dərs deyim, həmçinin də uşaqları, gənc, balaca qız oğlanları İslama, tövhid dinə dəvət edeyim. Bax, bu niyyətinizlə siz daha çox savab qazana bilərsiniz Allahın izni ilə. Daha çox savab qazana bilərsiniz. Yox, əgər sizin işlədiyiniz cəmiyyət hamısı kişilərdən ibarət olacaqsa, müdiriyyət və onun ətrafı, müəllim, kollegiyalar hamısı kişilər olacaqsa və siz kişilərlə təmas qurmalı olacaqsınızsa, həmçində siz hicablı qadınsınız, təsəttürlü geyimlisiniz, onlar söz atacaq, nə bilim, məsxərəyə filan qoyacaqlarsa, bəli, belə halda işləməsəz daha yaxşıdır. Belə halda işləməsəz daha yaxşıdır. Çünki bir qadın kişilərin əhatəsində Allah qorusun, hər zaman iffətini qoruyub saxlaya bilmir. Yəni, demirəm, müəllim gedib dərhal kişilərlə başlayacaq haqq qırtılmaq, xeyr. Yəni, bunun qəsdi bu deyil. Sadəcə baxırsan ki, istərsəməz bu müəllimlə danışacaq, o müəllim danışacaq, müəllimin otağında oturacaqlar, tək qalacaqlar, onu soruş, bunu soruş və s. Bir də görsün artıq, belə deyim də, ortadan pərdə falan götürüləcək. Yəni, qadının iffəti tədricən itir. Yəni, buna görə deyirəm ki, əgər ki, sırf kişilər kollegiyasıdırsa, kollegalar sırf kişilərsə, o zaman işləməsəz daha yaxşıdır. O zaman işləməsəz daha yaxşıdır. Amma yox, getdiyiniz kollektiv, deməli, məktəb müəlliməsi, direktoru müəllimə, onun deməli, zamı müəllim, o da qadındır, işçilərin əksəriyyəti qadınlar və təmasınız qadınlarsa və həmçində aşağı yaş siniflərindəsə inşallah ki, problem yoxdur işləməyə və niyyətiniz də Allah üçün dəvət olsun. Və aleykumussalam. Sual belədir ki, qadınlar kvas içə bilərmi? Kvası tanıdığımız qardaşlar hazırlayır, onu da bildirmək istərdim. Ümumiyyətlə, yemək məhsullarında, yəni yemək içmək məhsullarında İslam dinində qadın və kişilərin arasında fərq yoxdur. Yəni, belə bir şəriət, belə bir fərq qoymayıb ki, bu içkini ancaq qadınlar içməlidir, bu içkini yalnız kişilər içməlidir. İslam dində belə bir fərq yoxdur. İslam dində yemək və içmək məsələlərində qadın və kişilərin hökmü eynidir. Yəni, kişi halal olanlar yemək içməklər qadına da halaldır və qadın halal olanlar da kişiyə də halaldır. Və o ki, qaldı kvasa gəlincə isə,
Əgər kvasda spirtləşmə yoxdursa, yəni spirt faiz dərəcəsi yoxdursa, inşallah ki, o da halal içkilərdəndir və ondan da istifadə etmək olar. Yəni içməyi icazəlidir. Amma o ki, spirtlər ki, kvaslar ki, onlar xüsusilə Rusiya istehsal olurlar, onların tərkibində deməli, müəyyən faiz dərəcəli spirtlər olur ki, bu da onun tədricən spirtləşməsini aparıb çıxarır ki, bu da onun qadağını gətirib çıxarır. Amma dediyiniz kvası əgər qardaşlar özü hazırlayırsa, inşallah yəqin ki, onlar onun şəri hökmünü də bilirlər və inşallah ki, o dərəcəyə də çatmayıb yəqin ki. Və aleykum assalam. Sual belədir ki, deməli, biz dünən kəbində kəsilən şərt barəsində dedik ki, yəni qızın atası kəbin kəsən vaxtı şərt qoya bilər ki, mən qızımı bu şərtdən verəm ki, sən mənim qızım üstdən başqa qız almayacaqsan. Bazı sual yazıb ki, bu cavab məni çox maraqlandırdı. Əgər qızın atası yoxdursa, şərti kim qoya bilər? Yəni, şərti vəli qoyur, qızın vəlisi. Yəni, atası yoxdursa, kəbində kim iştirak edib qızın vəlisi? Qardaşı mı, əmisi mi, babası mı? Yəni, kim iştirak edibsə, bax, həmən o vəli də bu şərti qoya bilər. Yəni, bu şərti vəli qoyur. Ata yoxdursa, atanın vəlini kimə verəcəksə, həmən insan da bu şərti qoya bilər. Və aleykum assalam. Sual belədir ki, bir bacım sualı var, o işlədiyi yerdə namaz qıldığı otağa giriblər, namaz qıldığı otaqda zina edilib. Bacı sorur ki, indi orada namaz qılsam günah olarmı? Mən utandım qrupa atım, zəhmət olmasa siz atarsınız inşallah. Ümumiyyətlə, bir yerdə günah edilməsi orada namaz qılınmamasına dəlalət eləmir. Yəni, əgər o yer təmizdirsə, hətta tam ki, 1 saat əvvəl, 2 saat əvvəl, 3 saat əvvəl fərq yoxdur. Orada zina olunubsa da belə, və yaxud içki içiblərsə də belə fərqi yoxdur. Və yaxud da qumar oynayıblarsa, və yaxud da sələm alıb veriblərsə, hansısa bir böyük günah orada otaqda olunubsa. Amma siz namaz vaxtı gəlirsiniz və oranın yerin pak və təmiz gözlünürsə, siz namazını qılla bilərsiniz. Çünki Peyğəmbər buyurur ki, və cülətil ardu məscidən və tahura, və yer mənim üçün məscid və pak qərar edildi. Yəni, yer, istədiyin yerdə insan namazını qıla bilər. Əgər ki, yer pak və təmizdirsə, eləcə sizin işdə qıldığınız namaz otağı. Əgər o otaqda zina ediblərsə də belə, amma siz namaz qılmağa gəlincə yer təmizdirsə, yəni yerdə heç bir nəcis filan, murdaqsı bir şey yoxsa, siz namaz qalsanız səhər və orada namazını qıla bilərsiniz. Amma yaxşı olar ki, müdiriyyətə xəbər edəsiniz ki, namaz otağına bu cür murdar insanları buraxmasınlar. Və aleykum assalam. Sual belədir ki, bir insan kimdənsə, nədənsə küsürsə və əsəbləşirsə və namazlarını tərk edirsə, ona nə məsləhət verərdiniz? Ona məsləhət onu verərdi ki, İnsan kimdənsə, nədənsə küsə bilər, problem yoxdur, bu normal bir şeydir. Çünki ətrafımızda insanlar varsa, yəni hər an xəşəti bir cürdür. Amma mənim kimdənsə, nədənsə küsməyim, mənim namaz tərk etməyimə aidiyyəti var. Yəni kimsə, kimdənsə, nədənsə küsüb namaz tərk edirsə, həmən insan yazıqdır, cahildir. Həmən insan namazın mahiyyətini dərk eləməyib, başa düşməyib. O bilmir ki, namazı nə üçün qılır, kim üçün qılır, niyə görə qılır, bunun əvəzində nə var, tərk eləsə nə olacaq? Ona görə ona məsləhətim odur ki, yəni geçsin belə bir gözəl kitab var, mən nə üçün namaz qılıram? Mən nə üçün namaz qılıram? O kitabı bir axtarsın, tapsın, o kitabı oxusun və ondan sonra o başa düşər ki, yəni kimdənsə, nədənsə, nə üçün əsəbləşəndən sonra namazı tərk eləmək dəyər yoxsa yox? Bu namaz Allah Subhanahu əmridir. Namaz İslamın rukunudur, əsas rukunudur. Namazsız insanın heç bir İslamdan payı yoxdur. Necə Ömər ibn Xattab radiyallahu anh dediyi kimi. Və namazı tərk eləmək Allah qorusun küfürdür. Yəni belə olduğu halda insan kimdənsə, nədənsə əsəbləşib necə namaz tərk edə bilər? Bax, o sual altındadır. Cavabı da odur ki, həmən insan Rəbbini yaxşı tanımayıb, dinini yaxşı öyrənməyib, tövhidi yaxşı bilmir, əqdəni yaxşı bilmir, mənhəci yaxşı bilmir. Ona məsləhət odur ki, həmən o kitab var, mən nə üçün namaz qılıram? O kitabı əldə eləsin və inşallah bizə də olsa o kitabı oxusun Allahın izni ilə. Aleykum assalam. Sual belədir ki, yoldaşın maşında qabaqda oturmaq olar. Bəli, əgər siz yoldaşınızın maşındasınız, bəli, qabaqda oturmaq olar. Ümumiyyətlə, qabaqda oturmaq barəsində, yəni bəzi adətlərdə hələ də bir cürdür.
Yəni, tutam ki, ərəb ölkələrində qadın, kişinin arvadı qabaqda oturmalıdır, yəni müdirlər arxada oturmalıdır. Amma bizdə isə bəziləri buna yaxşı baxırlar, bəziləri isə pis baxırlar. Deyirlər, qabaqda pozuna oturmalıdır, qadınsa arxada oturmalıdır. Amma inşallah ki, bu nə ayə var, bu ayda nə hədis var. İnşallah ki, heç bir problem yoxdur ki, kişinin yoldaşı qabaqda otursun. Əgər qabaqda oturmaq hörmətli insanlara aid olan yerdirsə, o zaman kişinin, qadının hörmətə haqqıdır ki, daha haqlı, daha layiqdir ki, qabaqda otursun və qadın haqlı, layiqli olaraq qabaqda oturmalıdır. İnşallah heç bir problem yoxdur ki, qadın öz yoldaşının maşında qabaqda otursun. Aleykum assalam. Sual belədir ki, əgər bu qrupa qoşulmuşamsa, yoldaşıma deməliyəm, amma hələ deməmişəm. Deməsəm günah olarmı? Ümumiyyətlə, yoldaşınıza desəniz yaxşı olar. Çünki ən azından kişinin öz yoldaşından xəbər olsun ki, yoldaşı hansı qrupdadır, dini bilgiləri hansı qrupdan alır, kimdən alır və s. Yəni, bunu bilməyə daha yaxşı olar. Çünki o, onun haqqıdır, bilməlidir. Çünki bəzi halda görürsən ki, qadınlar yoldaşlarından izini almırlar və cürbəcür bidət, təkvirçi, xavaricilərin qruplarına qoşulur. Bir də görürsən ki, artıq qadın evdə yoldaşını təkvir eləyir. Ona görə qrupa qoşulmaq haqqını yoldaşınızdan izin almalısınız. Haqq onun haqqıdır və deməməyiniz düzgün deyil, onun haqqıdır, bilməlidir ki, onun yoldaşı əmin yerdənmi elm öyrənir və ya da ki, elmli insandan mı öyrənir, yoxsa elmsizdən mi öyrənir, yoxsa bidət əhlindən mi öyrənir, yoxsa xavar təşvirisindən mi öyrənir? Bax, bunu bilməyə sizin yoldaşınızın haqqı var. Ona görə siz deməlisiniz, hökmən deməlisiniz. Və aleykum assalam və rəhmətullah. Sual belədir ki, bacı yazır ki, sualıma görə üzr istəyirəm. Qadın cənabat qüsulu almamış heyz olsa, heyz bitəndən sonra yenə qüsul almamış bir daha cənabat qüsulu olsa, qüsul necə almalıdır? Hamısını bir niyyət etmək olar, yoxsa ayrı-ayrı niyyət edib bir dəfə yuyunmaq olar? Yoxsa ayrı niyyət edib bir dəfə yuyunmaq olar? Ümumiyyətlə, gəlin sizin sualınızı hissə-hissəyə bölək. Birinci isə budur ki, siz yoldaşınızla yaxınlıq etdikdən sonra üstündən bir saat, neçə saat keçdi, siz olduq heyz. Və heyzdən təmizləndikdən sonra isə siz yalnız heyzin cənabətini alır, heyz qüsulu alırsınız. Heyzdən təmizləmə qüsulu alırsınız və cənabət almırsınız, artıq cənabətə ehtiyac yoxdur. Vəssalam. Heyzdən aldığınız kifayət edir. İkinci hissə isə, deməli, heyz bitəndən sonra yenə qüsul almamış bir daha cənabət olsa, qüsul necə alınmalı? Bax, burada artıq eləmək olmaz. Çünki qadın heyzli olanda, heyzdən təmizləndikdən sonra qüsul almamış yaxınlıq edə bilməzlər. Allah Teala Quran-ı buyurur ki, fələ təqrabunna hətta yaturna fəidə tətahharna fəatunna min heyt əmərəkumullah. Birində yathurna, ikində tətahharna, təfsir olaraq deyir ki, yathurna heyzdən təmizlənmək deməkdir. Tətahharna isə su ilə təmizlənmək deməkdir. Yəni, qüsl almaq deməkdir. Yəni, qanın kəsilməsi, qadından heyzin qanın kəsilməsi onunla, yoldaşı ilə yaxınlığı halallıq eləmir. Hətta su ilə taharət qüsl almayana qədər. Qüsl almayana qədər. Ona görə, əgər siz belə bir şey eləmişsinizsə, yoldaşınıza başa salın ki, bunu eləmək olmaz, yəni bu günah sayılır, ayə müxalif olur. Hətta bəzi alimlərin, fəqihlər rəyinə ilə siz orada fidyə də ödəməlisiniz. Səhv etmirəmsə, 1 qrama yaxın qızılın məbləği var orada. O cizyə ödənməlidir, fidyə ödənməlidir ki, bunu əmələ görə. Ona görə heyzdən təmizləndikdən sonra siz qüsl almamış yaxınlıq etmək olmaz. Yəni, yoldaşınızla başa salın ki, yəni bu eləmək olmaz, günahdır, tövbə eləsin və heyzin kəsilməsi yaxınlığın icazə vermir. Hətta qüsl almayana qədər. Aleykum assalam. Sual belədir ki, sizdən nəsihət istəyirəm, mənə yaxın olan iki müsəlman bacı arasında fitnə düşüb. Çox çalışdım, aralarında olan fitnəni aradan qaldırım, ancaq bacara bilmədim. Sizin nəsihətinizə ehtiyacınız var. Bacılar nəsihət edin, bəlkə sizin dediklərinizdən sonra qəlbləri titrəyib, bir-birlərinə mərhəmət edərlər. Allah razı olsun. Ümumiyyətlə, hər bir insanın arasında müəyyən fitnə düşə bilir, müəyyən problem ola bilir.
Amma hər bir insan rəhimli, mərhəmətli olmalıdır. Yəni, insan əgər baxsın, görsün, əgər fitnəni bunlar etməyibsə, üçüncü bir adam məqsədönlü şəkildə bunlar arasında fitnə vurubsa və haqq izah olubsa, o zaman eyib etməz. Qoy bu iki bacı bir-birinə rəhmət, mərhəmət eləsinlər, bir-birinə halalı versinlər və əvvəlki bacılardan olsunlar. Yox, əgər öz aralarında kimsə bu fitnəni eləyibsə, o zaman bir-birlərini bağışlasınlar və əfv eləsinlər. Əsas odur ki, onlar bir-birlərinin xatalarını başa düşdülər və fitnənin nə olduğunu anladılar. Yəni, fitnə heç nədən qalxa bilir. Fitnə hər hansısa bir sözü təsbit etməmiş, dəqiqləşdirilməmiş deyiləndən sonra da baş verə bilər. Yəni, fitnəni qaldırmaq asandır, fitnəni yatırmaq çətindir. Fitnə çox asan qalxır. Yəni, istər ər və arvad arasında, istər bacı-qardaş arasında, istər iki bacılar arasında, istər din bacı-qardaşlar arasında fərq yoxdur. Fitnə ən cüzü anda belə alovlanıb qalxa bilir və çox gec də fitnə yatır. Amma insan bunlara baxmayaraq rəhimli, mərhəmətli olmağa çalışmalıdır. Biz bir-birimizi bağışlamağa çalışmalıyıq, əfv eləməyə, bacarmağa çalışmalıyıq. Çünki Allah Subhanahu taala buyurur ki, necə Peyğəmbər sallallahu bir hədisdə buyurur ki, hədis qüdsdə, İrhamu mən fil ard, yarhamukum mən fis səmə. Yerdə olanlara rəhm edin ki, göydəkçə rəhm eləsin. Başqa isə Allah Resulü buyurur ki, Ər-Rahimun yarhamuhumur Rəhman. Rəhm edənlərə Rəhman özü rəhimli olar. Yəni, nə deməkdir bu? Əfv elin, bağışlayın və birimizə mərhəmət göstərin. Çünki siz əgər lap günah sizdə olmasa, bilərəkdən sizin rəfqəniz olan bu başqa bir bacı olsa da belə, amma bağışlamaq sizin böyüklüyünüzə dəlalət eləyir. Çalışın, bir-birinizə eyib axtarın, bir-birinizi əfv elin, bağışlayın. Çünki siz bağışlamaqla, bir-birinizi bağışlamaqla Allah təala sizi ucaldacaqdır. Amma yox, siz bir-birinizi bağışlamasanız, kin saxlasanız, bir-birinizin arxasında söz gəzirsən eləsəniz, Allah qorusun, bu sizin hər ikinizin rəziliyini aparıb salacaqdır. Allah təala sizin hər ikinizi rəzil eləyəcək. Çünki siz artıq fitnənin içində olmuş olacaqsınız. Amma siz bağışlasanız, bir-birini əfv eləsəniz, İnşallah ki, Allah təala sizi ucaldacaq və inşallah ki, çalışın ki, barışın, bir-birinizi əfv edin, bağışlayın və bir-birinizə daha da yaxın rəfiqələrdən olun. Və aleykum assalam və rəhmətullah. Sual belədir ki, qadınlar namazı səsli qıla bilməz. Bu tamam səssiz mənasında deyilir. Yəni, ürəyində desin, yoxsa pısıltı ilə özü eşidəcək dərəcədə ürəkdə namaz qılınmır. Səssiz deyiləndə yenə pısıltı ilə özü eşidəcək dərəcədə deməkdir. Yəni, pısıltı ilə özü eşidəcək dərəcədə deyir, yəni ürəyində demir. Və aleykum assalam və rəhmətullah. Sual belədir ki, qadının ərinə gözəl görünmək üçün qaşını təmizləyə ətir vura bilərmi? Qaşını təmizləyə bilməz, çünki qaşı toxunmaq haramdır, lənətlənib, amma ətir vura bilər, kosmetika elətdirə bilər, yanağının tüklərini falanını götürə bilər. Yəni, amma qaşa toxuna bilməz. Çünki qaşa toxunmaq lənətlənir. Peyğəmbər s.ə.v qaşını götürən qadınları lənət edib. İstər ərləri üçün eləsin, istər başqaları üçün fərqi yoxdur. Lənətlənmiş haldır bu. Amma ətir vura bilər.